1 avqustu ən əziz günlərimizdən biri kimi qeyd edirik. Ona görə ki, bu tarix milli varlığımızın əsas atributlarından olan ana dili ilə bağlıdır. Bu günlə əlaqədar olaraq, əsgər əlifbamızın müasir yazıya inteqrasiyasından, onun öyrənilməsinin əhəmiyyətindən bəhs edəcəyik. Əsgər əlifbanın öyrənilməsi mədəni, tarixi, elmi və estetik baxımından böyük əhəmiyyət kəsb edir. Bu barədə bizə Bakı Dövlət Universitetinin müəllimi, əski yazının transliterasiya fənnini tədris edən Əsəd Aslanoğlu məlumat verəcək. Əski əlifbanı bilmək bu gün bizə birbaşa o mənbənin orijinalının əl çatan edir, xüsusən araşdırmaçılar üçün. Jurnalistlər üçün, ədəbiyyatçılar üçün düşünürəm, əski əlifbanı bilmək çox vacib bir məsələdir. Əski əlifba ilə yazılmış mətnlər və sənədlər tariximizin, mədəniyyətimizin və ədəbiyyatımızın bir hissəsidir. Müsahibim deyir ki, bu mətnləri oxuyub anlamaqla tariximizi daha yaxşı başa düşə bilərik. Xüsusən milli ideologiya bugünün gəncliyinə çox lazımdır. 1 avqust əlifba günüdür və biz istər-istəməz əlifba deyəndə müasir latın qrafikası ilə dərc olunan, nəşr olunan kitabları, dərs vəsaitlərin göz önündə canlandırırıq. Bunlar müəyyən qədər çərçivələdir, amma təsəvvür edin ki, əski əlifbadan günümüzə yeni çevriləcək nə qədər əsər var və bizim oxu materialımız xüsusən məktəblər üçün nə dərəcədə artır bununla. Əsəd müəllim əski yazıda olan materialların çevrilməsini, uşaqların tərbiyəsi üçün də önəmli olduğunu vurguladı. Şəfiqə xanım Əfəndizadənin əlavə bir nəşri vardı Qəbistan jurnalının valideynə məxsus vərəqə. Orada bir məqaləsi var, orada qeyd edir ki, uşaqlara sözlə tərbiyə lazım deyil, heç bir fayda verməz. Uşaqlara fayda verən tərbiyə sözsüz tərbiyədir. Yəni, bizim birbaşa örnəkliyimizlə, birbaşa əməllərimizlə onlarda aşılanacaq dəyərlərdir. Müsahibimiz bizə İşıq qəzetinin əski yazıya aid olan nümunəsini də göstərdi. Həmin qəzetin müasir əlifbaya çevrilmiş nümunəsini də bizə təqdim etdi. Gəlin ana dilimizi sevək, sevdirək və qoruyaq.